Elvinimin əkdiyi gilas ağacıdır. Gündə suluyuram, gündə divini belləyirəm ki, meyvə gətsin. 44 günlük vətən müharibəsində əldə etdiyimiz şanlı zəfər də aprel döyüşlərinin, Elvin kimi igidlərin başladıqları şücaətin meyvəsiydi. Peşəkar zabit idi Elvin, kəşfiyyat bölüyünün komandiri vəzifəsində çalışırdı. 3 aprel 2016-cı ildə Goranboy rayonu istiqamətində erməni ordusunun hücumunun qarşısının alınması zamanı şəhidlik zirvəsinə ucalıb. Elvinin döyüş yoldaşları qeyd edirlər ki, Elvin deyirdi ki, bu döyüşü mən çoxdan arzulayırdım. Ki, bir dəfə ermənilərlə döyüşümüz olsun, qisasımızı alaq. Elə cəsur, qəhrəman, elə döyüşmüşdü ki, sanki indi də bu yoldaşlarının yadından çıxmayıb həmən döyüş. Aprel döyüşləri, Lələtəpə orunda gedən döyüşlər. Elvin aprel döyüşlərinin əsl cəngəvəri olmuşdu. O, cəsur döyüşçü olmuşdu. Təkcə vətəndə, torpaqda deyil, sərhədlərdə qarış-qarış erməniyə qarşı divan tutmuşdu. Ona görə də Elvinin əziz xatirəsi bizim həmişə yadımızda qalacaq. Mən bunların şəhidlərin hamısına tarix dərs demişəm. Lakin dərs dediyim şagirdlər bugün özləri tarix yazdı. Bu tarix bu dəqiqə Azərbaycan xalqı tərəfindən oxunur. 26 yaşlı şəhid Elvin Namazov böyüdüyü Qazax rayonunun Yuxarı Salahlı kəndində torpağa tapşırılıb. Aprel döyüşlərindəki şücaətinə görə ölümündən sonra vətən uğrunda medalı ilə təltif olunub. Al-Məmməd Nəbiyev, Əntiqə Fərəcova, ASTV Xəbər.